Bir daha salamlayıram sizi. Hər vaxtınız xeyir olsun, dəyərli dinləyicilər. Efirimiz gündəliklə davam etməkdədir. Studiyada Ramil Qasımlıdır. Bugün gündəlikdə Azərbaycan ədəbi dilinin qorunması və xüsusilə kütləvi informasiya vasitələrində bu mexanizmlərin icrasını şərtləndirən amillərlə bağlı geniş müzakirələr aparacaq. Qeyd edim ki, mövzu ilə bağlı qeyri-hökumət təşkilatı rəhbəri ekspert Fuad Hüseynzadəni studiyamıza dəvət eləmişik. Fuad müəllim, salamlayıram sizi. Xoş gəlmisiniz studiyamıza. Təşəkkür edirəm, minnətdaram. Çox sağ olun. Fuad müəllim, kütləvi informasiya vasitələrində Azərbaycanın ədəbi dilinin qorunması günün aktual məsələlərindəndir. Əslində, dil problemlərinə kompleks yanaşılmalıdır. Sualım budur ki, bununla bağlı dövlət tərəfindən real olaraq hansı addımlar atılır? Öncəliklə, bütün izləyicilərimizi salamlayıram. Və bu cür maraqlı, müqəddəs, dilimiz bizim üçün müqəddəs mövzu isə diqqət arzu olsun sizə, CBS FM-in rəhbərinə təşəkkürümü bildirirəm. Gəldiyiniz üçün biz sizə təşəkkür edirik. Çox sağ olun. Azərbaycan Respublikasının dili Azərbaycan Konstitusiyasında Azərbaycan dili olaraq təsbit olunub və dövlətimiz tərəfindən dilimizin qorunması və təbliği ilə bağlı bu günə kimi çox böyük işlər gördüm. Öncəliklə qeyd edək ki, Ulu Öndər Heydər Əliyev tərəfindən 2001-ci ildə avqustun 9-da Azərbaycan əlifbası və Azərbaycan dili günü təsis olunub. Məhz o gündən sonra Azərbaycan həmin gün avqustun 1-i dünya, nəinki Azərbaycanda, bütün dünya ölkələrində diasporumuz tərəfindən də Azərbaycan dili günü olaraq qeyd olunur və bu siyasət Öndərin bu dilimizin təbliği ilə bağlı qoyduğu bu siyasət davam edir. Bu gündə Prezident İlham Əliyev tərəfindən bu istiqamətdə, yəni görülən işləri mən xüsus olaraq qeyd etmək istəyirəm. Bu vaxta kimi dilimizin təbliği və qorunması ilə bağlı bir neçə sərəncamlar verilib, dövlət proqramları təsdiq olunub. Onlardan ən önəmlilərindən biri də Azərbaycan dilinin qloballaşma şəraitində zamanın tələblərinə uyğun istifadəsində və ölkədə dilin inkişafına dair dövlət proqramıdır. Mən niyə bu proqram haqqında xüsusi olaraq dayandım? Məhz sizin o dediyiniz mövzuya tam buna uyğundur. Çünki bu proqram çox geniş bir dilimizin təbliği ilə bağlı, qorunması və inkişafı ilə bağlı, indiki şəraitdə dilimizin yad təsirlərdən, yad dillərdən qorunması ilə bağlı kompleks dediyiniz məsələ olaraq kompleks işlər görülüb. Və orada əsas bəndlərdən də biri məhz Azərbaycan dil, ədəbi dilinin mediada təbliği məsələsi qoyulub. Bu məsələdə də tədbirlər planı var və bir o tədbirlər planı müxtəlif istiqamətlərdə illər arasında görülməsi orada tövsiyə tapşırıq kimi qoyulub. Amma sonuncu bənd məhz Azərbaycan dilinin media təbliği olması ilə bağlı orada qeyd olunur ki, vətəndaş cəmiyyəti, radiolar, televiziyalar, ümumiyyətlə kivdə bu istiqamətdə mütəmadi olaraq verilişlərin və dəyər masaların keçirilməsi, verilişlərin yayımlanması göstərilir. Məsələ bu bəndə çıxış edərək, yəni qeyd etmək istərdim ki, biz sizlə bu məsələ həmin o bəndin, belə deyək, birgə icrasını yerinə yetirir və dövlətin, cənab prezidentin o təsdiqlədiyi bu proqrama bir vətəndaş cəmiyyəti və radio olaraq biz töhfəmizi vermiş oluruq. Bu da əlbəttə bizim üçün çox belə qürurlu andır. Oğlum əlim, kütləvi informasiya vasitələrində dilimizin qorunması baxımından siz də vuruladınız, ictimai müzakirələrin aparılmasının əhəmiyyəti də təbii ki, önəmlidir. Baxın, Azərbaycan dilinin qorunması və təbliğində dövlət qurumları, qeyri-hökumət təşkilatları və kütləvi informasiya vasitələrinin əməkdaşlığının nə kimi əhəmiyyəti var? Bəli, bu çox önəmli məsələdir. Elə məhz həmin o proqramın davamı olaraq və ümumiyyətlə ölkədə dilçiliyin inkişafına və qorunmasına dövlət qurumları, qeyri-hökumət təşkilatları, ümumiyyətlə media birgə əməkdaşlıq məsələsi çox önəmlidir və xüsusən ictimai dediyiz o ictimai müzakirələrin keçirilməsi önəmlidir. Yer gəlmişdən deyim, Azərbaycan Respublikasının qeyri-hökumət təşkilatına dövlət dəstəyi agentliyi tərəfindən də məhz elə dilimizin qorunması ilə bağlı məsələ bu temada, bu mövzuda ictimai müzakirələrlə bağlı işlər görülür. Eyni zamanda vətəndaş cəmiyyəti, qeyri-hökumət təşkilatları da burada işlər görür. Yer gəlmişdən deyim ki, Mirzə Ələkbər Sabir Fondu məsələ bu mövzuda Sabir İrsiv Azərbaycan ədəbi dilinin təbliği
layihə keçirir. Bu layihədə də məhz elə Azərbaycan dili ilə bağlı ictimai müzakirələr. Biz də həmin o layihənin nə qədər vaxtı təxminən bu? Təxminən 3 aydır. Biz də elə o layihənin içində mən ekspert olaraq. O, xüsusi diqqət çəkən məqamlar bəli, var mı bəli, orada? Bəli, bəli. Mümkünsə bir geniş izahını verərsiniz. Məqamlar odur ki, bu layihə çərçivəsində həm televiziyalarda, həm radioda, eyni zamanda KİV-də, yəni çap və qəzetlərdə və saytlarda bu istiqamətdə təbliğat aparılır. Üstən burada məqsəd odur ki, gənc jurnalistlərə yönləndirilir bu layihə. Yəni bugün gənc jurnalistlərin xüsusən maariflənməsi dilimizə belə deyə də əsaslıqla yararlanmaz. Yanaşılması, məsələsi ortaya qoyulur. Çünki bu layihənin düşünürəm ki, həm də ictimai müzakirələrin aparılması bağlamında əhəmiyyəti çox böyüdür ki, yəni artıq bu dil elə məsələdir ki, düzdür, burada indi biz danışırıq kimin bu məsələlər olur. Hı-hı, hı-hı. Amma hər kəs belə deyək də əlin daşın altında qoymalıdır. Təkcə kim yox. Ümumiyyətlə dil hamımızın da, Azərbaycanın hər bir xalqında, bütün dünya kim Azərbaycanlısa onunsa. Deməli hər kəs üzərinə düşəni bu işdə görməlidir ki, Azərbaycan dili qorunsun. Çünki əgər dövlətimizin başçısı bundan bağlı bu dövlət proqramı verirsə, orada öz tapşırıqlarını verirsə, məhz bu və bu kimi proqramlardan söykənərək bizlər də əlimizdən gələni eləyirik. Yəni bu məhz o Sabir İrsif Azərbaycan dilinin qorunması layihəsi də düşünürəm ki, çox mühüm layihədir. Yəni bu fürsətdən istifadə edim həmi bu təşkilatın Müzələşmə Sabir Fondu rəhbərinin həm də YTR Dövlət Təşkilatı təşkil edirəm ki, bu cür müqəddəs bir mövzuya onlar da öz dəstəklərini göstərirlər. Sizcə hal-hazırda bununla bağlı narahatlığa səbəb olan neqativlər var mı? Var, var. Neqativlər var. Bugün mətbuatda, yəni xüsusən sosial şəbəkələrdən biz nəzərə alaq ki, dilimizə, çünki artıq bir sosial şəbəkələr belə deyək də bir vətəndaş jurnalistikasın gətirib ortaya, yəni kim isə bir status yazırsa, yəni məqalə yox, öz statusunda bir 10-15 cümləlik bir yazı yazırsa, onu özünə bir xəbər məqalə kimi hesab eləyir və dediyimiz o vətəndaş jurnalistikasına olar çıxış edə deyə bilər ki, amma hər kəs orada dilə həssaslıqla yanaşa bilmir. Çünki dilin öz qanunları var. Qrammatik qaydalar var. Dil hər bu iş bir peşəkarlıq tələb edir ki, yəni ona görə biz deyirik ki, gənc jurnalistlər öz yazılarında, xüsusən praktik iş rejimində yazılarına diqqətlə yanaşmalı, sözə həssaslıqla yanaşmalılar. Məhz elə bu baxımdan da sözdə yeni sözlərdən istifadə etmək qaydaları var. Məsələn, bu gün elə yeni sözlərdən istifadə olunur ki, hansı ki onun bizim klassiklərə biz əgər müraciət etsək, məsələn yeyəmişdən elə bu Mirzəli Əkbər Sabirmi, Cəlil Məmməzadə və digər klassiklərə müraciət etsək, onların yazılarında elə həmin o bizim müasir işlətdiyimiz sözlərin çox gözəl qarşılıqları və alternativləri var. Biz onlardan istifadə eləməliyik. Bu baxımdan biz də o neqativlər narahatlıq odur ki, dilə yeni sözlər gəlir və bu sözlər belə deyə də sayğacdan keçirilməlidir. Sayğacdan keçirilməlidir ki, onlar düzgün qaydada istifadə olunsun. Amma bunun üçün toplum olaraq bugün nə kimi tədbirlərin görülməyi daha məqsəd uyğunsa? Tədbirlərin görülməsi maarifçilikdir. Yəni biz elə bu layihə çərçivəsində bir sıra universitetlərdə elə birbaşa qəzetlərin özündə praktiki olaraq jurnalistlərdən praktiki iş rejimində dərin masalar keçiririk və gənc jurnalistlərdən universitetlərdə belə deyək də maarifləndirici tədbirlər keçiririk ki, onda ekspertlərin bizim bu layihədə yer gəlmişdən deyim ki, dil komissiyası yanında dil monitorinq mərkəzi ilə biz əsas tərəfdaşdır. Orada sırf dilçilik üzrə mütəxəssislər var. Elə onların tövsiyələri ilə biz həmin o jurnalistlərə belə deyək də təbliğat təşviqatı, hətta onların çıxışları ilə bağlı mətbuatda da yazılar verir ki, bugünkü jurnalistlər eyni zamanda elə cəmiyyət özü dilin qorunması ilə bağlı əlindən gələni etsin. Sonuncu dəfə hansı universitetdə təhsil ocağında belə bir tədbir təşkil olunub? Biz Bakı Xəbər qəzetində belə bir belə deyək də təbliğat xarakterli dərin masa keçirmişik. Sabah ayın 11-də Azərbaycan Universitetində orada siyasi jurnalistika klubu var. Eyni zamanda filologiya fakültəsinin tələbələrinə, çünki filologlar da məhz dillə işləyən gələcəyin dilçiləridir. Əlbəttə ki. Onlarla məsələ bu mövzuda bizim böyük bir tədbirimiz olacaq. Bəs tələbələrdə necə maraq hiss olunur mu? Ümumiyyətlə bu tədbirlər sizcə nəticəsini verir mi? İndi biz belə deyək də biz
bizim bugün buna cüzüm satır, bugün bunu məqbul bölürük. Bu həm də dediyim ki, bu istimai müzakirədir, marifləndiririz işte. Əlbəttə tələbələrdə maraq var, tələbələr çox böyük maraqla bu işe qoşurlar. Çünki onlar hər biri gələcəyin jurnalistidir. O öz çeynində bir dil, necə deyim, mənəvi olaraq yazı prosesində bunu daha çox insan istəyir ki, mən özüm mənim jurnalistəm, yazanda o baxırsan ki, sözün həqiqətən müqəddəsliyin o yazı prosesində. Yəni belə deyə, dırnağısı deyir ki, maksimum çalışmalıyam ki, sözə dilə xəyanət eləməyəsən. Əlbəttə. Bu jurnalistin birinci yəni və söz ki, jurnalistin işi sözləndir, yazılansı. Bu jurnalist sözə xəyanət eləməməlidir. Sözü qaydasından hər qrammatik olaraq istə yerində işlətməlidir. Dediyimiz kimi yeni sözlərdən uyğundursa işlətməlidir. Yoxdursa bizim özümüzün dili, Azərbaycan dili öz zənginliyinə görə seçilən dillərdəndir, bizim dillərdəndir. Və bizim dillərdə istənilən sözü, fikri çox rahat ifadə etmək qaydalar var. Bunun üçün sadəcə dilin strukturunu bilməlisən. Qrammatik olaraq mübtada ilə xəbərin işlətmə yerində işlətməlisən. Əgər bir jurnalist, bir filoloq onu bilirsə, peşəkarlı olaraq o qrammatik qaydaları bilirsə, belə deyək də sözü o qəlbi otuzdura bilir. Sözü qaydasında qəlbi otuzdurmaq üçün gələk qrammatik qaydaları biləsən. Bundakı əlbəttə ki, jurnalistlərin, bugünkü və gələcək jurnalistlərin üzərində çox böyük məsuliyyət düşür ki, dilimizdən, dilin norma və qaydalarına riayət etsinlər. Burada təbii ki, həm də mütləqdir ki, orfoepiya, orfografiya qaydaları. Bəli, orfografiya qaydaları çox vacibdir. Bugün də bu əsas problemlərdən biridir. Orfoepiya radiosudur. Burada həm orfoepiyanı deməli, həm orfografiya. Biz elə ona görə həm radiolarda, televiziyalarda, çünki burada aparıcıların da, yəni o dil monitoring mərkəzinin biz araşdırmalarında onların monitoringinə baxırıq. Onların da o statistik məlumatlarında görürük ki, həm istər yazı mətbuatında, eyni zamanda televiziya və radiolarda bu qaydalar tam da istənilən səviyyədə riayət olunmur aparıcılar və tərəfində eyni zamanda görünür. Ona görə biz onlardan partner şəkildə bu layihəni yürüdürük, bu işləri yürüdürük ki, çünki onlar mütəxəssisdir. Onların statistik nəticələrinə söykənərək biz də harda nöqsan varsa o istiqamətə daha çox iş aparırıq. Fuad müəllim, bir mühüm məqama da istəyərdim toxunaq. Baxın, doğma dilimizin xaricdə təbliğ olunması baxımından tərəfinizdən nə kimi prosedurlar icra olunmaqdadır və eyni zamanda gələcəkdə bununla bağlı nələr planlaşdırılır? Bəli, xaricdəki azərbaycanlıların dil məsələsi çox aktualdır. Çünki yeni nəsil azərbaycanlılar yetişir və onlar nəzərə alaq ki, yad mühitdə, Azərbaycan dili olmayan bir mühitdə yaşayırlar, böyüyürlər və onların xüsusən körpə doğulub, məktəb, bağçadan və məktəbdən böyüyən yeni yetmələrin dilimizlə bağlı, Azərbaycan dilini bilməsi məsələsi ilə bağlı bizim risklər, təhlükələr var. Məhz bundan bağlı biz, mən özüm təşkilat olaraq bir nəsə xaricdə Azərbaycan Milli Kimliyin Qorunması dilimizin təbliği ilə bağlı biz elə həmin o gənclərə, yetişən gənclərə profillənən layihələr keçirmişik. Elə yer gəlmişdən bu yaxınlarda biz Belarusda Maksim Tankan adına Belarus Pedagoji Dövlət Universitetində məsələ bu mövzuda biz tədbir keçirdik. Orada olmuşdu, siz yetmişdiniz. Bəli, bəli, biz Minskdə. Nə ilə yadda qaldı ümumiyyətlə? Yadda qalan oldu ki, çox maraqlıdır ki, əvvəl orada həmin universitetdə bir Azərbaycan dili və mədəniyyəti mərkəzi var. O həmin otağa gələndə orada böyük bir, elə bir özü bir Azərbaycanda hiss edirsən. Söhbət ab-havadan gedir təbii ki. Birinci, bəli, ab-hava oldu ki, mən özümü həqiqətən o tədbir müddətində Azərbaycan, çünki orada bütün Azərbaycan mədəniyyəti, milli mənəvi dəyərlərin təcəssüb edilən əşyələr var, bayrağımız var. Və məsələ ona görə biz Azərbaycan Dili və Mədəniyyəti Mərkəzi deyə biz ona görə elə bu mövzuda orada onlarla partnerlə, mən buradan Azərbaycandan Azərbaycan dilinin təbliği ilə bağlı əyani vasitələr, belə deyək də, Dil Monitor Mərkəzi tərəfindən çap olunmuş fleyerlər, disklər, çünki orada uşaqlar üçün nağıllar, monitor mərkəzi tərəfindən uşaqlar üçün nağılları səsləndirmiş disk versiyaları var, kitablar var, dəftərçələr var, fleyerlər var və s. Biz bütün bunların hamısını orada təbliğ elədik və orada gələn valideynlərə, gənclərə verdi. Çünki valideynlər özləri deyirlər ki, bizim uşaqlarımız narahatdırlar. Uşaqlarının Azərbaycan dil bilməsi ilə deyir, özləri də deyir, baxmayaraq deyir, biz ailədə biz bunlarla Azərbaycan danışırıq. Amma çölə çıxır, baxçadır, məktəbdir, bütün mühitdir, yad mühitdir, yad mühitdir deyə onlar deyir, qoruya bilmir. Məcburdur ki, orada həmin o ölkənin dilində danışsın. Amma o azdır. Onların deməyə nə bilə çıxdı ki,
uşaqların ailədə Azərbaycanla danışması, yəni bəs eləmir. Ona görə biz bu əyani vasitələr onlar üçün çox böyük önəm var ki, həmin o biz o nağıllardan ibarət diskləri, fiillə yerləri və bizim klassiklərimizin dilimizlə bağlı fikirlərin, beytləri orada çap olunmuş. Monitor mərkəzi tərəfindən çox gözəl bir həqiqətən ürək oxşu dilimizin təbliği üçün bağlı çox gözəl vasitələrdir. Biz onları orada təqdim elədik, valideynlərə də təqdim elədik, universitetə, həmin o dil mərkəzinə təqdim edir, onlar daimi olaraq orada qalacaq. İstənilən valideyn. Hətta orada belə bir fikir də yarandı ki, Minsk, Belarusun başqa bir universitetində Azərbaycan dili fənni tədris edən bir kafedra var. Müəllim var, Azərbaycan müəllimdir. Orada Azərbaycan dili ilə bağlı tədris edir əcnəbilərə. Belə bir fikir yarandı ki, qərar oldu ki, bizim diasporun tərəfindən orada harca ən azı sonsa 20 nəfər Azərbaycanlı uşaq toplanandan sonra həmin o Azərbaycanlı müəllim o dil mərkəzində o uşaqlar Azərbaycan dilini tədris eləyəcək. Yəni bu baxımdan da yəni mən üçün çox xoş oldu ki, yəni işimizin bir faydası, getməyimizin, tədbirimizin bir faydası oldu. Bəs valideynlər tərəfindən necə qarşılandı sizin bu? Valideynlər dediyim kimi özləri deyirlər. Yəni onlar o bizim əyani vasitələrə çox belə əvvəla Azərbaycandan gəlib, ikincisi də bu dilimizlə bağlı. Onlara böyük bir sevinclə baxırlar. Onu elə sanki elə qoruyurdular ki, belə çox belə əziz bir əşya kimi qoruyurlar ki, mən deyirlər ki, biz bunu uşaqlarımıza bunun vasitəsilə dilimizi təbliğ edəcəyik. Aydındır Fuad müəllim, mən sizə təşəkkür edirəm dəvətimizi qəbul edib studiyamıza gəldiyiniz üçün. Çox sağ olun, maraqlı söhbətimiz oldu, maraqlı müsahibə sahibi oldu. Mən də sizə təşəkkür edirəm, çox sağ olun ki, radio olaraq həm də bir aparıcı olaraq dilimizə bağlı sizdə öz töhfənizi verməyə çalışırsınız. Təşəkkür edirik, çox sağ olun. Dəyərli dinləyicilər, xatırladıram ki, QHT rəhbəri ekspert Fuad Hüseynzadə radiomuzun efirində suallarımızı cavablandırdı. Bizi dinləməyi və izləməyi unutmayın. Sağ olun, diqqətinizə görə təşəkkür edirəm.